mənim qəlbimə səhman ilə getdim. Kirdar da bilir dildəki dastan ilə getdim. Mən Kərbəla səmtinə iman ilə getdim. Var Kərbəla tərifi Zəbbar tərəfindən. Allah günəşi məncə çıraq verdi cəhanə. Bədbəxtdir o insan ki maraq verdi cəhanə. Həzrət Əli üç səhifə talaq verdi cəhanə. İbrətdir bizi üçün o hökümdar tərəfindən. Ənin səhvən edibdir belə hər vaxt peşəkarlıq. Mən söz deyəcəm siz də edərsiniz xilidarlıq. Quran da deyib var elə yoxluqda da varlıq. Arifdir tapan Allahı inkar tərəfindən. Təbrizdə gəlib kəndə bugün səhnəni gördük. Firdar da bugün bizdə olan kəlməni gördük. Millet dağın üstünde olan heyveni gördü. Dünyaya bu ibretti Hüdayar tarafından. Alemlere ziynet verir imanı peyamber. Oldum o sebepten ele heyranı peyamber. Hazret Ali rehber sayılır canı peyamber. Sen hakkı elinin çalış aktar tarafından.